Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərləri izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Nazirlər Kabinetinin yanında operativ qərargah Azərbaycanda ilk koronavirus infeksiyasının yoluxma faktının qeydə alındığını təsdiq edib. Operativ qərargahdan verilən məlumata görə virusa yoluxan şəxsin Rusiya Federasiyasının vətəndaşı olduğu bildirilib. Belə ki, həmin şəxs İran İslam Respublikasından Azərbaycana daxil olarkən onda xəstəliyin əlamətləri müəyyən olunub və xəstəxananın xüsusi rejimli infeksiyon boksunda yerləşdirilib. Aparılmış müayinələr və testlər nəticəsində koronavirusa yoluxma testi müsbət nəticə verib. Hazırda pasientin vəziyyəti isə sabitdir. Xəstəxananın pasienti müvafiq terapiya ilə təmin etmək və infeksiyanın yayılmasına yol verməmək üçün peşəkar həkim heyətinə və ixtisaslaşmış avadanlığa malik olduğu da qeyd edilib. Bundan başqa virusun yayılmasının məhdudlaşdırılması və onun arzu olunmaz nəticələrə yol açmasının qarşısının alınması üçün müvafiq tədbirlərin həyata keçirilməsinə, o cümlədən bütün lazım məlumatları əldə etmək məqsədi ilə virusun mənbəyinin və yayılma yollarının digər yoluxma hallarının aşkarlanması ilə bağlı xəstənin kontaktlarının müəyyən edilməsinə başlanılıb. NATO-nun Suriyadakı vəziyyətlə bağlı fövqəladə iclas keçirəcəyi bildirilib. Bu barədə NATO-nun saytında məlumat verilib. Vaşinqton müqaviləsinin 4-cü maddəsinə əsasən Türkiyənin Suriyadakı vəziyyətlə bağlı məsləhətləşmələr keçirilməsi tələbinin ardından NATO-ya üzv 29 ölkənin səfirlərini özündə birləşdirən Şimali Atlantika Şurası bir araya gələcəyini bildirib. Həmçinin Vaşinqton müqaviləsinin 4-cü maddəsində hər hansı bir NATO müttəfiqinin ərazi bütövlüyü, siyasi müstəqilliyi və ya təhlükəsizliyi təhdid altında olarsa, həmin ölkənin məsləhətləşmə tələb etmək hüququnun olması da qeyd edilib. Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova bildirib ki, təmsil etdiyi qurumun nümayəndələrinin fevral ayı ərzində Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərə bir daha baş çəkdiyini bildirib. Beynəlxalq Qızıl Xaç Komitəsi saxlanılan şəxslərə ona görə baş çəkir ki, saxlanma şəraiti və onlarla rəftarı monitoring etsin. Həmçinin saxlanılan şəxslərə ailələri ilə əlaqə saxlamalarına şərait yaratsın. Qeyd edək ki, 2014-cü ilin iyul ayında Rusiya vətəndaşı Dilqəm Əskərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcərdə öz ata-baba yurtlarını ziyarət etmək istəyərkən Ermənistan əskərləri tərəfindən girov götürülüb. Azərbaycan vətəndaşı Həsən Həsənov isə güllələnərək öldürülüb. Həsənovun meydi düşməndən alınaraq Bakıda dəfn edilib, işğal altındakı Dağlıq Qarabağda Dilqəm Əskərov və Şahbaz Quliyev üzərində qanunsuz məhkəmə qurulub. Məhkəmənin qərarı ilə Dilqəm Əskərov ömürlük, Şahbaz Quliyev isə 22 il müddətində azadlıqdan məhrum edilib. Ağcabədi rayonunda məcburi köçkünlərə mənzillərin verilməsi proses zamanı qarşı durma yaranıb. Belə ki, bir neçə məcburi köçkün onlara verilən mənzillə razılaşmayaraq Laçın rayon icra hakimiyyətinin qarşısına yığılışıblar. Bu zaman polisin müdaxiləsi ilə saxlanılanlar olub. İlkin məlumata görə qarşıdurma zamanı 2 nəfər sakin və polis əməkdaşları xəsarət alıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri polis polkovniki Ehsan Zahidov açıqlamasında həmin hadisə zamanı saxlanılanların olmadığını, sadəcə orada toplaşanlar içərisində 2 nəfərin əsəblərinə sahib çıxa bilməməsini bildirib. Bu səbəbdən onlar profilaktik söhbət aparılması üçün şöbəyə gətirilib. Ehsan Zahidov həmin şəxslərin orada da dinç dayanmadıqlarını bildirib. Belə ki, həmin şəxslərin şöbənin qapısına başlarını çırptıqlarını və qapının şüşəsinin qırılması nəticəsində xəsarət aldıqlarını, daha sonra isə polis şöbəsinə çağırılan təcili tibbi yardım briqadası tərəfindən həmin şəxslərə tibbi yardım göstərildiyini də qeyd edib. Daha sonra isə onlar sərbəst buraxılıb. İdlibdə Türkiyə Silahlı Qüvvələrinin hava hücumuna məruz qalması nəticəsində 33 hərbi qulluqçu şəhid olub. Millətimizin başı sağ olsun deyən Hatay valisi Rahmi Doğan ağır yaralanan hərbiçilərdən bir neçə nəfərinin dünyasını dəyişərək şəhid olduğunu da vurğulayıb. Suriyada Türkiyə ordusunun terrorçulara qarşı geniş əməliyyat apardığı zaman bölgədən şok video görüntüləri də yayılıb. Yayılan video görüntülərin birində Türkiyə ordusunun Rusiyaya məxsus helikopteri vurması əks olunub. Türk hərbiçilər "vur onu, düşür artıq" deyərək qışqırıblar. Vur, vur, vur! Yandı, yandı.
Düşüyor. Bak yandı o, yandı onlar. Düşüyor da bu tarafa geliyor beyler. Düşüyor. Buraya gelmiyor. Vuruş. Şeref. Vur. Vur, adam öldü. Birleşmiş Milletler Təşkilatı da İdlib məsələsində sakit qalmayıb. Belə ki, yazılı açıqlamada Suriyanın şimal-qərbində artan gərginlikdən narahatlıq keçirdiyini bildirən baş katib Antonio Guterres İdlibdə atəşkəslə bağlı çağırış edib. Antonio Guterres artan gərginliyin bölgədəki dinc əhali üçün təhlükəli olduğunu vurğulayıb. Təcili addımlar atılmasa, gərginliyin hər ötən saat daha da artmaq riskinin olduğunu da qeyd edib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.